Hacıqabul-Horadiz ağbənd Zəngəzur dəhlizi magistral avtomobil yolunun Horadiz-Zəngilan hissəsində tikinti işləri başlayıb. Hazırda tikinti işləri ilk 66 kilometr hissədə aparılır. Bildiyiniz kimi Hacıqabul-Horadiz Arbənd Zəngəzur dəhlizi magistral avtobus yolunun Horadis Zəngilan hissəsi işğal altında idi və Müzaffər Ali başkomandan, cəna prezident Tlam Əliyevin tapşığına əsasən işğaldan azad edildikdən sonra dərhal sonra həmin ə, yolun sözgəcdən hissəsinin layihələndirilməsi işlərinə start verildi və ölkə başçısının mayın 26-sında Cəbrayıl və Zəngilan rayonlarına səfəri zamanı sözgədilən layihənin təqdimatı oldu və həmin hissənin də təməlqoyma mərasimi keçirildi. Təməlqoyma mərasimindən dərhal sonra Həmin yolun tikinti işlərinə start verildi. Qeyd etdim ki, tikinti işləri ilk 66 kilometr hissədə başlanılıb. 66 kilometrlik hissə qeyd etdim ki, bizim hazırda inşa etdiyimiz Əhmədbəyli Füzuli Şuşa magistral yolu ilə kəsişmə nöqtəsindən başlanılır və təbii ki, Zəngəzur dəhlizinə qədər uzanacaq. 124 kilometr 4 və 6 hərəkət zolaqlı olmaqla və ilk 66 kilometrlik hissəsinin 2023-cü il ərzində evet, ikincisinin yer yığınlaşdırılması planlaşdırılır, amma digər hissələrinin isə orada qeyd etdim ki, tunellər olacaq, xüsusi ə, körpülərin inşası, viadukların inşası həyata keçiriləcək. Buna görə də həmin hissədə hələlik tikinti işlərinə start verilməyib, amma yaxın müddət ərzində həmin hissədə də tikinti işlərinə başlanılacaq, amma həmin hissənin isə qeyd etdim o, ə, deməli ə körpülər, vaduqlər və, və tunellərin inşası ilə əlaqədar olaraq həmin hissədə tikinti işlərinin bir az uzunmüddətli olacağı nəzərdə tutulub və onu da əlavə edim ki, həmin layihə Azərbaycan təmir yolları dövlət agentliyinin tabeli təşkilatları tərəfindən, o cümlədən subpodratçı şirkətlər olaraq türk şirkətləri və yerli şirkətlər tərəfindən icra olunur.